Hoş gördük hamınızı. Bugün meydan dastan meydanıdır. Qurbani dastanını, Qurbani və Pəri xanım dastanını sizə təqdim eləyəcəyik. Və bu dastanın təqdimatına başlamamışdan deyim ki, dastanı danışmaq üçün yeni nəsil aşıqlarını çağırmışam. Bunlar təqribən 30 yaş çevrəsində olan aşıqlardır. Gədəbəy bölgəsini təmsil eləyən aşıqlarımızdır. Toğrul İbrahimli bir neçə veriliş bundan qabaq burada görmüşdünüz və mən ona dastan meydanına gəlməyi təklif eləmişdim. O bu müddət ərzində, təqribən bir ayın ərzində bu dastanı Kənan Ərəsunoğlu'nla birlikdə hazırladı. Kənan da çox maraqlı bir ifaçıdır. Səsindən, ifasından da görəndə baxacaqsınız ki, bu cütlük nə cür bu dastana yerləşdirilib və uğurlu bir nəticəni almağa doğru getməyi düşünürük. Ələkbər qardaşımız Balabanınla buradadır. Yəqin ki, gənc aşıqlarımıza özünün dəstəyini verəcək, ürəkdə dirək verəcək Balabanınla birlikdə və biz dastanın içərisinə girəcəyik. Bu dastan Azərbaycan dastançılığındakı ən məşhur epi örnəklərdən biridir. Qurbani 16-17-ci yüzilliyə məxsus olan böyük bir sənətkardır, haqqı aşığıdır və onunla adına bağlı olan bu dastan çox geniş yayılıb. Təqribən 3 versiyası və 20-dən yuxarı variantı olan bir dastandır. Belə geniş, belə deyək ki, versiya şəbəkəsinə, dastan variant şəbəkəsinə malik çox az dastan var. O sıradan Qurbaninin məxsusu yeri var ki, məsələn, onun Gəncə versiyası, Diri versiyası, Zəncan versiyası süjet baxımından biri-birindən xeyli dərəcədə fərqlidir. Gedər görərsən ki, məsələn, Zəncan bölgəsində, Şirvan bölgəsində Zəncan versiyası danışılır və şehirlərin eyni olduğunu görürsən. Hadisələr və onun yayılma coğrafiyası, hadisələrin inkişaf istiqamətləri fərqlidir. Diri versiyasına gedərsən, orada da eyni şeyləri görərsən. Gəncə versiyasına gedərsən, yenə də eyni şeyləri. Variantlarda az fərqlər var, versiyalarda köklü fərqlər var və bu çox nadir dastanlardan biridir ki, çoxlu versiyası olan və fərqli mövqeyi olan bir dastandır. Bugün biz daha çox Gəncə versiyasının üzərində dayanırıq. Düzdür, Gəncə versiyasının da variantları çoxdur və bugün təqdim olunan dastanda da variativ fərqləri görəcəksiniz. Bununla belə bu invariantdır, yəni ana variant olaraq qəbul olunan bir mətindir. Ona görə də mən istədim ki, yeni nəsil aşıqlarımız bu mətni bir daha təqdim eləsinlər. Ustad aşıqlar bunu söyləyiblər. İmran Həsənov söyləyibdir. Daha sonra bizim bu günlərin ustad aşıqı Arif Əsgərov bu dastanı söyləyib və el cəmatın dönüb-dönüb xoşuna gələn bu, belə deyək ki, variantlar ortadadır. Bugün bizim yeni nəsil aşıqları, yəni Toğrul Ataxallı və Kənan Ərəsunoğlu dastanı özlərinin mənimsədikləri şəkildə ustadlardan götürdüklərinlə bərabər daha çox, belə deyək ki, geniş çevrədə gördüyü dastanın bir uzlaşmış variantını sizə təqdim eləyəcək. O anlamda istəyirəm ki, çox da vaxt almayaq. Balabançımız da onlara dəstək verəcək, meydanı verək aşıqlarımıza. Bunlar da bu 17-ci yüzillikdən bəri yol gələn bu dastanın təqdimatını versin. Çünki Qurbani dastanı elə dastandır ki, o aşıqlıqda ikinci bir yerdə durur. Bilirsiniz ki, aşıqlığın patişahı Abbas Gülgəzdir. Aşıqlıqda vəzir statusunda, bax bu Qurbani dastanıdır, vəkil statusunda da Xəstə Qasım dastanıdır. Beləliklə, biz bu üçlüyün ikinci ən mükəmməl dastanını sizə təqdim etmiş oluruq. Buyurun, meydan sizindir. Bəli, mənim əzizlərim. Ustadlardan belə görmüşük ki, dastanın əvvəlində üç ustadnamə deyərlər. Amma biz vaxtı nəzər alaraq elə birbaşa söhbətimizə keçid alırıq. Beləliklə, sizə hardan və kimdən xəbər verim? Sizə xəbər verim Qaradağ mahalından. Qaradağ mahalında kimdən? Mirzalı kişidən. Mirzalı kişi eldə obada hörmətinlə, ədəbinlə, ərkanınla seçilən birisi idi. Amma bunun övladdan zürriyyəti yox idi. Həyat yoldaşının da istəyi üzərində hər il qurban bayramında qurbanlar kəsir, nəzir niyaz paylayır, Allahdan övlad diliyirdi. Aşıq dili yürək olar. Deyərlər ki, bir gün qurban bayramında
Mirzalı kişinin ailəsinə ay parçası kimi bir oğlan uşağı dünyaya göz açdı. Mamacalar yığıldı, uşağa ad vermək lazımdı. Hərə bir ad dedi, iman quran bir nənə var idi. İrəli yeridi, dedi Mirzalı, bil və agah ol. Sən bu övladı 7 qurbanla tapıbsan. Həm də qurban bayramında dünyaya göz açdığına görə uşağın adını mən verirəm, qurbani. Qoy qismətini, ruzisini, taleyini uca yaradan versin. Bəli, orada ayla, illə, burada müxtəsəri dillə qurbani böyüdü, boya başa çatdı. Mollaxanada oxudu, həddi bulğa yetişdi. Gördü ki, eldə, obada işləyib ailəsinə kömək eləyən taytuşlar da var, boş-boş gəzənlər də var. Yaxınlaşdı atasına, atey mehriban. Mən də istəyirəm bir işin qulpundan tutum. Dolanışığımız üçün sənə kömək eləyim, oğul çox gözəl. Və nə işlə məşğul olmaq istəyirsən? İstəyirəm gedim əmim Hüseyin Alıxanın yanına. Bir cüt öküz istəyim ondan, yer şumluyum pul qazanım. Oğul, əlbəttə ki, sən əminin üstünə getsən, əmin səni əl boş qaytarmaz. Amma atalar deyib ki, yıxılmaq istəmirsənsə, heç kimə söykənmə. Gəl, elədirsə, varmızı, pulumuzu cəmləşdirək nəyimiz var, gedək bir cüt öküzdür, alaq gətirək, qoy öz daşımız, öz hasarımız olsun. Elədilədilər, varlarını, pullarını, nəyləri var idi, yığdılar, getdilər bazardan bir cüt öküz aldılar, gətirdilər. Elə qurbani işə getmək istəyirdi ki, qara tiskə yağış deyirlər el dilindən. Yağış başladı, nə başladı, düz yarım ay yağdı. Yarım aydan sonra da bir həftə yerin qurmağını gözlədilər. Artıq evdən azüqə qutarıb. Varları pulları nəyi var, öküzə veriblər, bir qara qəpik pulları yox. Qurbani yer şumlamağa gedəsi oldu. Gördü ki, nahar üçün özünə götürməyə evdə heç nə yoxdur. Fikirləşdi, bugün həftənin cümə günüdür. Eldə, obada belə bir adət var ki, cümə günü qəbir üstündə gələrlər ziyarətə, həm də eysan gətirərlər yol adamları, çöl adamları qarnını doyuzdursun deyə. Dedi, gedim qəbirsanlığın yanında işləyim. Orada bir eysan gətirən olar bəlkə. Getdi qəbirsanlığın yanında, işə təzə başlamışdı, bir leysan yağış yağdı ki, göz-gözü görəsi olmadı. Qəbirsanlıqda bir kümbəz ziyarətgah var idi. Yağışdan qaçdı ziyarətgaha daldalandı. Yağışın şırıltısı, bir az da yorğunluq, qurbanını yuxu nə tərəf vardısa, bu il mi ölübsən, qıldırmı? Atası da qurbaniyə bürüncək gətirirdi yağışda. Qurbani gözünü təzə yummuşdu ki, ax saçlı, nurani, pirani bir dərviş gəldi gözünün qənşərinə. Əlində bir cam, oğul, al bu badəni nuş elə. Yox, baba, bu badəni Tanrı bizə haram buyurub. Oğul, bu sən deyən badələrdən deyil. Bu aşiqi məşuqa, məşuqu sevgisinə qovuşduran badələrdəndir. Qurbani badəni aldı, içdi, sinəsi od tutub yandı. Dərviş əmi, mənim sinəm alışır, mənə bir təsəlli. Dərviş barmaqlarını açdı. Oğul, nə görürsən? Uzaq-uzaq yollar görürəm. Daha sonra nə görürsən? Orada bir şəhər var, bəs şəhərin sağ tərəfində. Orada bir saray var. Həyətində bağı, baxçası, gül, çiçək, bənövşələr atıb. Bəs o sarayın eyvanına bax. Dərviş əmi, burada bir qız dayanıb, elə bil ay parçasıdır. Bəli, həmin qız Gəncə xanı Ziyad xanın qızıdır. Burada Gəncə şəhərdir. Onu sənə, səni də ona buta verirəm. İnşallah, ürəyini Allahla düz tutub, addımlarını yeyin assan, məqsədinə tez çatarsan. Sizə xəbər verim qurbaninin atasından. Atası bürüncəyi gətirdi, gəldi, gördü qurbani nə gəzir. Öküzlərin birini canavar parçalayıb, biri bataqlığa batıb ölüb. Hə nə qədər səsləndi qurbanidən bir səs çıxmadı. Gördü qəbirsanlıqdan səs gəlir. Yaxınlaşdı ziyarətgahdan, gördü ki, ovçular yağışdan daldalanmaq üçün ziyarətgaha gəliblər. Yaxınlaşdı qəbirsanlığa, gördü ovçular nə qədər səslənir qurbanini ayılda bilmirlər. Özü də nə qədər səsləndi, qurbanını silkələdilər, qurbanı ayılmadı ki, ayılmadı. Elə ovçuların da köməyindən qurbanını götürüb gəldilər evə. Həkimlər, loğmanlar yığıldı. Nə qədər mümkün oldusa qurbanı ailəsi olmadı. Səs düşdü bütün mahala. İpəyindən tutmuş köpəyinə bütün qarılar yeridi gəldi. Kimi dedi dünəndən ölüb. Kimi dedi canını tapşırır, kimi də dedi sabah öləcək. Hansı ki o qurbaninin adını verən İpək nənə var idi, irəli yeridi. Qurbaninin nəbzini tutdu, dedi ay Mirzalı, gözün aydın olsun.
Keşke bütün xəstələrin dərdi elə sənin oğlunun dərdindən olardı. Qardaş, sənin oğluna buta verilib. 3 gündən sonra ayılacaq. Butasından danışacaq, sevgisindən danışacaq. Saz istəyəcək. Odur ki, qurbani ayılana kimi sənin bir saz tədarükü gör. Qurbani vaxtı yubatmadan getdi qardaşı Mirzalı xanın üstünə. Əhvalatı ona danışdı. Qardaşından bir qədər pul aldı. Elə qardaşınla da birlikdə gəldilər, sazbənddən bir saz aldılar, gətirdilər. 3 gün keçdi. Qurbani gözlərini açdı. Oğul, başına dönüm. Bu nə oyundu bizim başımıza gətirirsən, atey mehriban. Onu dillə desəm dilim yanar. Ey, gör, mənə bir saz tapa bilirsənmi? Saz gəldi meydana, götürür burada bir müxəy havasından, ay usta balamancı. Üstüm üstümə qayəllər gəldi qayrəndən Qafillə yatmışsan oyandı Dilar ay dədən oyandı Kövserden diskandı Girdiler ayeller diskandı Oyandım gafletten açtım gözümü Herenler payına sürttüm üzümü Dindirdiler, haq söylədim sözümü, 90 min kəlmədən bəyan dedilər. Oğul, başına dönüm, sözə təxəllüs ver görüm, götürdü görək necə dedi. Qurbanı dalmışdı qəm dəryası Ofçun ölməz gəlir dağ arxa Sınan ay dədə dağ arxa Aşkı ben şuda kurban değil Diler ayeller kurban değil Ağul, başına dönüm ölürsen o dünyadan danış Sağsan bu dünyadan danış. Bir düzəməlli izah elə görüm kimi kimə qurban deyiblər. Odur ki, qurbani dedi atey mehriban. Əhvalat belədir ki, mənə ağam aləm röyada buta verib. Gəncədə Ziyad xanın qızını Pər xanımı mənə buta veriblər. Mən getməliyəm Gəncəyə. Oğul başına dönüm. Sən heç bilirsən mi Gəncə hara buradır? Qurda quşa yem olarsan, abala gəl bu daşı ətəyindən tök. Dedi, yox, əlbəttə bilirəm. Ağam onun yolunu mənə göstərir. Götürdü görək, burada bir ağır şərliyinlə, ay balamancı.
Bir şey var adın ey gence hey, orada bir şey var adın ey gence hey. Güzellerin ey mehbubların oy oy kublarım, kub tutuplar yarmala mülke. Gence hey gaya, ben alım ay gaya, ben alım ay gaya, ben alım ay gaya, ben alım. Kum tutupla yarmala mükemmel hey, gence hey. Karıncalar yuvasını kayırdı, güzel çehlik balaların doyurdu. Fələh vurdu gözü yaşlı ayırdı, aram düşük nazlı yarla gencə hey. Tamama yetti. Gördüler yok, qurbani bu yoldan çəkinəsi deyil. Odur ki, qurbani qohum əqrabasınla, atasınla, əmsinlə halal hümmət elədi. Əmsi qurbaniyə bir qədər yol xərcliyi verdi. Qurbani yol aldı Gəncə şəhərinə. Gəl, ha gəl, gəldi Xudafərin körpüsündən keçdi. Cəbrail şəhərində bir bağbana qonaq oldu. Qurbaninin danışmağı, oxumağı, sözü, söhbəti, ağlı kəmalı bağbanın çox xoşuna gəldi. Dedi, oğul, mənim bu dünyada vardan, dövlətdən heç bir əskiyim yoxdur. Gözümün ağı qarası bir dənə qızım var. Gəlsənə onu alasan, mənə həm oğul, həm də kürəkən olasan. Hə, qurbaninin gözünə bağ baxçamı görünürdü, ev eşiyimi görünürdü. Götürdü görək burada. Bir Mirzə canı havasından ay usta balamancı, necə dedi tərəfindən ərz eləyək. Sonny.
görən bağı. Yüz var bostanan, vermərəm səni dağlar maralı, yaz maral, mənəm yaralı, qədərdi qalı. Dağlarda maralsan, çöllərdə ceyran, Ordubad, Naxçıvan hüsnünə heyran, tamaşana gələcəm Gülüstan, küllü Dağıstana vermərəm səni. Süleyman gələ, taxtı Süleymana vermərəm səni. Bəli, qurbani bağbanla da halallaşdı, yola rəvan oldu. Gəl, ha gəl, gəldi, çatdı Gəncə şəhərinə. Ağası qurbaniyə buta verəndə demişdi ki, oğul, sən Gəncə şəhərinə gedəndə orada usta bədəli taparsan, 12 simili bir saz düzəldi, heç bir aşıq dindirə bilmir, o saz sənin qismətindir. Həmin sazı götürərsən, Pər xanımın arxasınca gedərsən. Sonra elədi, usta bədəlin emalatxanasını tapdı. Gəldi, usta, mənə yaxşı bir saz lazımdır. Usta bədələ də demişdilər ki, rüyasında, bu sazın sahibi Qaradağ mahalından gələcək, adı qurbanidir. Gələn hər nabələd adama bu sazı verirdi, heç kim dindirə bilmirdi. Qurbaniyə dedi, oğul, götür o 10 cisimli sazı, bir dindir görüm necə aşıqsan. Qurbani götürdü sazın zilini, zil bəmini, bəm elədi. Sazı dindirəndə usta gördü ki, hə, deməli elə qurbani budur. Dedi, oğul, nə oxuyursan oxu, bircə pəri adını çəkmə, huridən pəridən oxuma, qara vəzir Ziyad xanın qızını pəri xanımı öz oğluna nişanlayıb, onun adını çəkənin bu şəhərdə boynu vurulur. Dedi, usta qulaq as, burada bir göyçə qara gözündən, ay balamancı. Gözəllərin o sərdarıdı, maşallah haydi, həm güldü şöləsi, şöləsi, qala şöləsi. Mömin kimsələrin səbəkkarıdı, qara gözə yölürəm. Qara gözə sevirəm, qara gözə yölürəm, ay yölürəm, ay qara göz sevirəm. Canan bilsə gəldiyimi can eylər, canın yar yolunda ərmağan eylər, qaşı kəman, qəmzələri qan eylər. Mələhlər şahının sitəmkarıdır, oğul başına dönüm canandan filandan oxuyursan, nə badə evimi yıxarsan pərinin adını çəkib, götürdü görək burada ayıq kənan, gəlsən bunu bir İravan çuxurundan deyəsən. Thank you.
Demedin mi burada hürüdən pəridən danışma? Məni niyə qana xatıya salırsan, abala? Pulunu da istəmirəm, o saz o da sən götürsən, Allah çıxı et buradan. Balamançı da arada bir elə qana xatıya düşə bilər. O vaxtı balamançı yox idi, ay usta, qədən alın. Balamançılar hə, sonradan peydə olub. Belə ki, sazı da götürdü qurbani. O vaxtı Gəncə şəhərində Daş Mehmanxana deyilən bir yer var idi. Qərif qürbət eldən gələnlər orada dincələrdilər. Qurbani getdi Daş Mehmanxananın draxtını var idi. Draxtın draxtin sözündən götürüb, draxt dincələk deməkdir. Getdi həmin draxtında otursun bir çay içsin və xəbər çatdı ki, dədə yediyara deməzsənmi? Belə bir cavan oğlan gəlib burada çiynində saz draxtına girdi, çay içir. Dədə yediyar da Məmməd bəyin hara yaşıq idi. Məmməd bəy ona icazə vermişdi ki, bu şəhərə gələn aşığı imtihan eləməlisən, sənin sualına cavab verə bilən aşıq bu şəhərdə aşıqlıq eləyə bilər. Hər kim ki, sənin sualına cavab verə bilmədi, bu şəhərdə onun aşıqlıq eləmək ixtiyarı yoxdur və sən onu zindana sala bilərsən. Dədə Yediyar gəldi draxtına. Dədə Yediyar da maşallah, eynən bizim bu balamantı kimi, boylu buxunlu, iri şaqqalı bir aşıq idi. Yanında bir şəhərdi var idi. O da bizim bu aşıq Kənan kimi qollu putaqlı idi. Amma qurbani məni kimi yarı yaraşıqlı bir gənc idi. Elə də iri şaqqalı deyildi. Aşıq, sən bilirsən bu şəhərdə aşıqlıq eləmək üçün gərək mənim imtihanımdan keçəsən. Usta, başına dönün, mən bu şəhərə aşıqlıq eləməyə gəlməmişəm. Mən haqq aşıqıyam, butamın arxasında gəlirəm. Abala, haqqın da bu görkəmdə aşığım olar, ə, cırın cındırın içində itib batırsan, nə haqq aşıq, ə? Bu məqamda Məmməd bəy də gəldi məclisə. Dedi, yox, dəyişməlisəniz. Qurbani gördü, yox, döyüşsə uduzacaq, dəyişmək lazımdır. Odur ki, birinci dədə Yediyar qabağa düşdü. Bir neçə burada dəyişmələr, qıfılbəndlər çoxdur. Bir neçə dəyişmələr oldu, qıfılbəndlər oldu. Qurbani hamısının cavabını açdı, söz verildi Qurbaniyə. Qurbani orada deyir, 12 gözəlin seyrinə vardım. Müştəq oldum gözəllərin dördünə. Altısı bədəməl dindirmək olmur. İkisi mehribandır onun dördünə. Dədə Yediyar oğul. O birisini də de görüm. 12-si bir səhrada yatıbdı. Yatıb ibən xab evinə batıbdı. 8 şey var bu dünyanı tutubdu. Abı, ataş, xaki, baddı dördünə. Dedi, yox, sözün təxəllüsünü de görüm, axırına qulaq asacağım. Qurbani sözünü eyləyər, tamam, sizə də xoş gələr bu şirin kəlam. 8 şey insana verilib ənam, ağıl, mərfət, huş, kəmaldır dördünə. Dədə Yediyar bu qıfıl bəndə cavab verə bilmir, sazı gətirir, qoyur Qurbaniyə, oğul, mən sənə təslim oluram. İxtiyar sahibisən, yox, ustad, mən bura dəyişməyə gəlməmişəm axı əvvəldən dedim, sizə də qıymaram. İndi ki belə oldu, sizdən bir xahişim var. Sazınızı götürün, o zindana saldığınız aşıqların hamısını azad eləyin. Elə də oldu, aşıqlar zindandan azad oldu.
Bu tərəfdə dərvişlər əyləşmişdi, draxtının bir küncündə oturub çay içirdilər. Bir-birinə him elədilər ki, bu aşığın sözündən, söhbətindən yaman xoşum gəlir. Gəlsən bunu yanımızla götürək. Evdə obada yaxşı qazanc əldə edərik. Axırda da qərib adamdır. Başına çərik pullar da bizə qalacaq, deyilmi? Yaxınlaşdılar ki, bala, sən qəribsən, burada arxasız, köməksiz, sən çox da elə başa baş çıxarda bilməzsən. Gəl sən bizlə gəz, bu eldə obada yaxşı qazanc əldə edəcəksən. Qurbanın da haqq qaşığı idi, ay bala mancı. Bəli. Hə, burada bildi ki, dərvişlərin fikri nədir? Götürdü bir azadlı dubiyyət hesabasından. Görək dərvişlərə nə deyir tərəfindən ərz eləyək. Könlüm evini mürğuzar eyləmək olmaz. Dərdi söylə bilənlərə, dərd başına gələnlərə, hər üzünə gülənlərə etibar eyləmək olmaz. Götürdü görək axırıncı xanəsini. Giriftar eyləmək olmaz. Məmməd bəy gördü, yox, bu aşığın başında hələ çox qovğa qalvar. Dedi aşıq, gəlsənə mənim qonağım olasan, sənin sözündən, söhbətindən mənim çox xoşum gəlir. Mənim qonağım ol, mən də sənin qulluğunda olum. Elə də oldu, Məmməd bəy aşığı qonaq apardı. Aşıq, bu şəhərə nə məqsədlə gəlibsən? Gəlişinin məqsədini dedi. Dedi, Pəri xanım mənim əmim qızıdır. Sarayı da bax, mənim iqamətgahımın o tərəfindədir. Sabah çıxarsan, inşallah Pəri xanımı görərsən. Elə Pəri xanım da neçə vaxtı qurbani deyib, qurbani eşidirdi. Bəli, səhər açıldı, üzünüzə xeyirli səhərlər açılsın. Səhər qurbani sazı da götürdü, çıxdı həyətə ki, bir bağa yaxınlaşsın. Bu tərəfdən də Pəri xanım kənizlərə əmr eləmişdi ki, gözdə qulaqda olun, şəhərdə harda bu nişan, çiyini sazdı bir gənc tapsanız, tutun, gətirin mənim yanıma. O mənim sevgilimdir. Bəli, kənizlər şəhərdə hərlənirdi, aşığı axtarırdılar. Baş kəniz Şahban xanım elə sarayın qırağından gəzirdi, gördü, çiyini sazdı. Pər xanımın dediyi nişan bir aşıq gəlir. Aşıq qardaş, salam, əleyküm salam. Baharın gülşən çağıdır. Gəlsənə bu bağda bizim üçün bir iki kəlmə oxuyasan, olar xanım. Elə də oldu, bağa gəldi qurbanı, gəldi gördü nə, süfrə açılıb, üstündə min cürə naz, neymət, süfrənin üstündə bir şüşə bardağın yarısından su var, bir dəstə bənövşəni dərif qoyublar o bardağın içinə. Şahxuban xanım dedi, bənövşəyə bir neçə xanə söz oxu, bənövşəni vəsb elə qoy, könlümüz şad olsun. Götürdü görək, burada bir göyçə gülünlə, ay, aşıq kənan, necə dedi tərəfindən ərz eləyək. Thank you.
başına döndüm ay kaşay Ferit. Kadrehti ver eller yaz beni, şeri bala yaz beni, şeri. Derdeste bağla her bufak altına düz benevşen, düz benevşeni, düz benevşeni, düz benevşen. Aşkın sesine Tarık Hanım küləf rəngiyə çıxdı. Baxdı gördü ilahi pərverdigar, elə bir küləf rəngidən günəş doğdu. Başına döndüyüm, bağa gəl, bağa. O gözəl hüsnündən bağa, nur yağa, dəstə dəstə dərif taxar buxağa, bənövşə qız iyilər, qız bənövşəni. Tanrım səni xoş cəmala yetirmiş, səni görən aşıq ağlın itirmiş, mələhlər mi dərmiş göydən gətirmiş, heyf ki dəriflər az bənövşəni. Səhər olacaq şeyda bülbül oxuşdu, hökm olundu Süleymanlar yerişdi. Bahar keçdi, gülün vaxtı sovuşdu, daha iyiləmərik biz bənövşəni. Söz tamama yetdi. Qurbani baxdı ilahi pərverdigar. Belə gözəl olar mı? Zalimin qızının yanaqları elə bir şafran almasıdır. Götürdü görək burada bir Hüseyni havası üstündə Tarık xanıma elə bağdan nə oxudu tərəfindən ərz eləyək. O tərəfdən Pəri xanımın yaxasını açdı. Mən qurbanam sənin kimi həmdəmə, arif olub bir qulaq as bu dəmə. Açıldı çarpazın görsəndisinə, yaxan dilbər məni candan eylədi. Dedi aşıq yaman oxuyursan, mən Gəncədə Ziyad xanın qızıyam, atam eşidər boynunu vurdurar. Dedi mənim nə xanından nə sultandan qorxum yoxdur, qulaq as. Götürdü görək burada aşıq Kənan, bəlkə bunu bir zil qaytağı ilə deyəsən. Yeah.
xəllərlər qurbanlığın qalınla yaxan dilbər məni canlar əllədir. Bala görsək balam, xıla bilsək balam deyək. Ağallara qurbaninin qanından yaxan dilbər məni candan eylədi. Söz tamama yetdi, həmin gün qurbani Pəri xanımla düşdü küləfrəngidən aşağı. Bağda baxçada xanımlarla gəzdilər, dolandılar. Axşam oldu, gəldi Məmməd bəyin evinə qurbani. Dedi, aşıq bağda yaman oxuyurdun, səsin gəlirdi. Getdin yarın baxçasına, yarı görə bildinmi? Gördüm, bəli. Bəs yarı gördün, dərdini deyə bildinmi? Dedim, dərdimi də dedim, bəs dərdini nə tər dedin? Dedi, dərdimi gülə-gülə dedim, onu bir Təbrizi havasından deyəcəm, qulaq az. Naşı bağban satma gülü, haramdı axçası, pulu, küstürdün şeyda bülbülü, daha gəlməz gülə, gülə. Görməmişəm, belə cəllat görməmişəm. Alıb canım gülə, gülə yabala gülə, gülə yabala gülə, gülə yasala gülə, gülə. Söz tamama yetdi. Çuğul nə ölür, nə də öləcək. Qara vəzirə xəbər çatdırıldı ki, belə bir aşıq gəlib, bağda sənin oğlunun nişanlısına saz tutub söz oxuyur. Bəğ idi, gəldilər, tuzaq qurdular. Qurbani bağa gedəndə qurbanını tutub aparıb saldılar zindana. Qurbani bir həftə zindanda qaldı. Ziyad xanı çağırtdırdı qara vəzir. Bəs deməzsən, mühal qəziyə belədir, dara çəkilməlidir. Dar ağacı quruldu, qurbanını gətirdilər dar ayağına. Qurbani gördü ki, artıq dar ayağındadır. Gözləri bağlı idi, cəlladdan aman istədi. Qurbaniyə aman verdilər, dedi, üç kəlmə söz gəlib sinəmə, qoy onu bir kərəm gözəlləməsindən deyim, sonra çəkərsən qızlara. Başına döndü mahallar xanı, başına döndü mahallar xanı, könlümü mətlədim, dil o
divanlar öldü, divanlar öldü. Sen ol tarimene gazetkar olma. Sen ol tarimene gazetkar olma. Rahmele yüzme. Gül olman öldün, gül olman öldün, gül olman öldün. Dərd əhliyəm, dindirməsən dinmərəm. Eşq oduna alışmışam, sönmərəm. Ta ölüncə dediyimdən dönmərəm. Apar yar qoyununa, salondan öldür. Gördü, Pər xanım o tərəfdə höngürür. Götürdü görək sonuncu bəndini. Kulluğunda gözü bağlı tellana, çalış kör benle, al ondan öyle. Dağlar maralı, gezme karalı, benim yaralı. Tamama yetti. Qurbani dedi, mən haqq qaşığıyam. Onsuz da siz mənə heç nə eləyə bilməyəcəksiniz. Gəlin daşı tökün ətəyinlə, mənim nişanlımı, sevgilimi verin, mən çıxım gedim. Ziyad xan dedi, yox vəzir. İndiki iddia eləyir haqq qaşığıdır, onu biz sınaqdan keçirtməliyik. Əgər sınaqdan çıxsa, doğrudan da haqq qaşığıdırsa, Pər xanımı verək, çıxsın geçsin. Yox, əgər haqq qaşığı olduğunu sübut eləyə bilməsə, boynu vurulsun. Elə də oldu. Yeddi gözəli bəzədilər Pər xanımla eyni geyimdə, gecimdə. Dedilər, indi gözəllər badə gətirib paylayacaq. Sən gözü bağlı o gözəllərin yeddi qızın içində öz sevgilini tanıya bilsən, səni azad eləyəcəklər. Pər xanıma da zəhərli badə vermişdilər, ağı qatmışdılar o badəyə ki, bu bilir yeddi gündü qurbanı açsızdır, gətirib badəni qurbaniya verəcək. Qoy elə zəhərlənsin olsun. Əgər bu imtihanla da çıxa bilsə. Bəli, gözəllər badə gətirdi, qurbanı götürdü. Görək, burada bir turacı havasından aşıq kənan. Bəzi yerlərdə bu havanın adına fəxri də deyirlər. Alçaq yerdən duman qalxar. Alçaq yerdən duman qalxar. Dağ dolana, dolana, yay dolana, yay balama. Bostancı bəsləri şamaman, Bostancı bəsləri şamaman, Hav dolana, dolana, ay dolana, ay balana, ay dolana. Kimi ağa, kimi nökər, nökər olan cəfa çəkər, Bülbül ağlar qan yaş dökər, bağı dolana dolana. Qurbanı burada yetdi,
zalim burada yetti. Çanal gelip buradan öttü, ey buradan öttü, buradan öttü. Nobat gelir bana çattı. Ağ dolara dolara ya dolara ya dolara. Yani söz tamama yetti. Gördüler kurbanı bu sınaftan yakışı çıktı. Kurbanını bir neçe sınaftan keçirdiler. Bütün sınaflardan uğurla çıktı kurbanı. Ziyad Xan dedi, yox vəzir, haqqın işinə iş qatmaq olmaz, Pəri xanım qurbanının qismətidir. Qara vəzirin hər yerdən əli üzüldü, çağırdı qızını yanına, dedi, ay nigar, bu işə bir pəl vura bilsən, sən vuracaqsan, mənim artıq hər yerdən əlim üzülüb. Gör, nə inirsən, bir hilə qur, qurbaniyə özün get, Pəriyi də qardaşına alaq. Nigar xanım bir otağı bəzətdirdi. Qurbani ilə Pərini bu otaqda sərbəst buraxdılar. Özü də pəncərədən baxırdı ki, bunları tora salsın. Pər xanım gördü Qurbani ilə otaqda sərbəstdilər. Qara saçlarından üç tel ayırdı. Götürdü burada bir şahsevəni havasından, ay balamancı, görək necə dedi. Ki pəncərədən güdürlər. Başına döndüyüm pərim, yox pərim gələ bilmərəm. Sənə qurban canı sərim, yox pərim gələ bilmərəm. Pəri xanım dedi, otağına qədəm bastıq, söhbətinə qulaq astıq, salım döşək, qoyum yastıq, dur gəl qoynuma qoynuma. Xanım, nigar pəncərədən baxar, üzüyün barmağa taxar, fitnə yayar evlər yıxar, yox pərim gələ bilmərəm. Dedi, mən pəriyəm boyu bəstə, zülfüm dal gərdəndə dəstə, qoy başını sinəm üstə, dur gəl qoynuma qoynuma, görək qurbanı burada axırıncı bəndini necə deyir tərəfindən ərz eləyək. Mənim əzlərim söz tamama yetdi. Pəri üzünü çevirdi otaqdan çıxdı. Qurbanidən eləmi küsdü.
Getdi girdi evə, evdən eşya çıxmır. Qurbani hər gün gəlir bağa baxçaya, Pəri xanımı görsün, Pəri xanımı görə bilmir ki, bilmir. Günlərin bir günü gəldi, gördü ki, bağa təzə girmişdi. Gördü bağda Pəri xanım bulağın başında ərzünü yiyir. Yaxınlaşdı, salam verdi, Pəri xanım bunun salamını almadı. Götürdü görək burada bir yelpəy havasından. Pəridən necə soruşdu, niyə küsüb, nədən inciyib, tərəfindən ərz eləyək. Qəddin cəbərcəddi, nə desən cana minnətdi, bax el köçüb, o bax əlvətdi, gəl sən alan bu sən dilbər. Bəli, söz tamama yetdi. Pəri xanım dedi, yox ey qurbani, bu iş belə alınmaz. Sən getməlisən Şıx oğlu Şah Abbasın huzuruna, dərdimizi ona deməlisən, bizim dərdimizə bir əlac eləsə o eləyəcək. Bəli, aşıq dili yürək olar, qurbani yol aldı düz İsfahan şəhərinə. Gəl ha gəl, gəldi yetişdi İsfahana, burada əhvalatlar çox uzundur. Amma müxtəsər kəlam söyləyirəm. Gəldi Şıx oğlu Şah Abbasın huzuruna qəbul oldu. Dedi, oğul, de görüm sənin bura gəlməyinin məqsədi, səbəbi nədir? Götürdü görək burada bir Naxçıvanı havasından. Şah Abbasa necə dedi, tərəfindən ərz edir. Qarağa
at evimde otduğum yerde, okuyup elmime çattığım yerde, şahım bir şirin yuxuda yattığım yerde, içiribler mene bade gelmişem, oğul sözüne tekallüs ver görüm. Söz tamama yetti. Qurbani başına gələn bütün əhvalatları Şıxoğlu Şah Abbasa nəql elədi. Şah Abbas əmr elədi, qoşun yığıldı. Qurbanını da götürüb üz tutdular Gəncə şəhərinə, gəldilər, gördülər nə? Gəncə şəhərində matəm elan olunub. Hər küçəyə, hər doqqaza bir qara bağlanıb. Deməzsənmi, Pəri xanım ölüb bu gün onun dəfn mərasimidir. Gəldilər qəbristanlığa. Gördülər doğrudan da qəbristanlıqda dəfn mərasimi keçirilir. Qurbani burada sinəsi alışdı, od tutdu. Götürür burada bir divani ilə. Ey fələk, sənlə əlləşməyə bir belə meydan ola. Açla haqqın qapısı, ədalət divan ola. Getmiş idim mürşidimə, dərdimə dava qıla. Nə bildim ki, qaydınca xak ilə yeksan ola. Ey pərim, zülfün küyündə bir qədər yatmaq gərək. Tabutundur sərv ağacı, kəfənin yapraq gərək. Tez yuyun, tez götürün, mənzilə çatmaq gərək. Bar ilahim, necə qıydın bir belə cavan ölə. Bir gülü ki dərənmirsən, dərib xəndan eyləmə. Bir könül ki hörənmirsən, yıxıb viran eyləmə. Haq taladan sada gəldi, qurbani qəm eyləmə. Yazı yazan belə yazıb, çoxlarına nişan ola. Qurbaniyə Haq taladan sada gəldi. Qurbani tələb elədi ki, cənazənin üzü açılsın meydinizi. Açdılar, gördülər nə? Qara vəzir yenə hilə qurub, bir qoz qara kötüyünü püküb kəfənə, güya ki, Pəri xanım dünyasını dəyişib. Əmr olundu, Pəri xanımı gətirdilər şəhərin mərkəzində. Hamı yığıldı el oba. Burada 7 gün, 7 gecə qurbani ilə Pəri xanımın toyu qeyd olundu. Sonra bunları yola saldılar Qaradağ mahalına. Qurbaninin atası Mirzalı kişi Qaradağ mahalında 7 gün 7 gecə bunlara toy elədi. Xudaya xudavəndi aləm bütün sevənləri bir-birinə qovuşdursun. Deyərlər dastanın axırında Aşıq Kənan bir baş müxəmməs oxuyarlar. Buna ustadlar duvaq qatba deyirdi. Götürdü görək burada Aşıq Kənanla Aşıq Tovrul Aşıq Hüseyin Şəmkirlinin sözlərinə bir baş müxəmməslə necə məclisi tamamladı tərəfindən ərcə eləyək. Oh,
gəliblər dərmana bugün. Ay gözəllər gül zavalı, çox salır hər yana bugün. Yanıra məşgül oluna, mən dərdlərdən bugün. Yazıq Hüseynin könlünü, eyləyib dərmana bugün. Aşıqlar qaradı, gözəllər əlqan bədəri. Çox var olasınız, əhsən, həqiqətən mən neçə müddətdir yeni aşıqları istəyirdim dastan meydanına çıxsın. Əvvəlki böyük ustadların ifaları da var idi, son zamanlar müəyyən dastan təqdimatları da var idi. Amma bütün hallarda bütün gücümü yönəltdim ki, yeni nəsil aşıqları ortaya çıxmalıdır, dastanları bunlar ürəklərinə, çiyinlərinə, sinələrinə alıb gələcəyə daşımalıdır. O işin birinci addımını Toğrul sən attın. Mən ona görə sənə məxsusi təşəkkür edirəm. Toğrul Ataxallını bir dastançı aşıq kimi, yeni nəsil dastançı aşığı kimi tanımağınız lazımdır. Kənan Ərəstun oğlundur da o tapdı, gətirdi və mən bir müddət onların məşqlərini izlədim və son olaraq bu qərara gəldim ki, dastanı bu iki gənc təqdim eləyə bilər və ustadımız, balabançı qardaşımız Ələkbər də bizə ürək dirək verdi ki, bunlar dastanı təqdim eləyəcəklər və yaxşı da təqdim eləyəcəklər. O mənada bugün siz Azərbaycan aşıqlığının, o cümlədən Gədəbəy dastançılıq ənənəsinin çox ləyaqətli bir davamçıları kimi ortaya çıxdınız. Mən düşünürəm ki, dastanın bütün mahiyyətini və içərisində olan havacat gedişatını ustalıqla təqdim elədiniz. Bu dastan öz səciyyəsinə görə rəmzi məcazi dastandır. Burada haqq aşıqlığına məxsus olan bütün keyfiyyətlər, badə içməkdən tutmuş da murada çatmağına qədər, yoldakı o səfər boyu imtihanlar, sorğu suallar, bunların hamısı haqq aşıqlığının kamilliyini sübut eləmək üçündür. O anlamda Qurbani dastanının bugün siz təqdim elədiyiniz Gəncə versiyası ortaya gəldi. Bunun çox mükəmməl bir örnəyini ortaya qoydunuz. Bizə də elə bu lazım idi. Bunu da həyata keçirdiyiniz üçün sizə çox dərindən təşəkkür edirəm. Və ümid varam ki, bundan sonra da bir çox dastanların yeni təqdimatlarında sizin kifayət qədər rolunuz olacaq. Allahın köməyi ilə qol qadanadınız genişlənsin. Yeni aşıqlar gəlsinlər. 30-35 yaşında dastançı aşıqlar gəlib meydanı ələ alsınlar. Çünki böyük ustadların bir xeylisi dünyasını dəyişib, bir xeylisi də yaşa dolubdur. Artıq onlar da dövriyəyə, yəni dastan dövriyəsinə çıxa bilmirlər. Dastanı gəlib bir saat, saat yarım danışmaq üçün biraz da gənc olmaq lazım, tutarlı olmaq lazımdır. O keyfiyyətləri mən sizdə gördüm. Musiqi təqdimatlarınız da çox yerində idi. Biri-birinizi izləməyiniz də çox yerində idi. Birazca Kənan teatrallığını artırsa, məsələn, Toğrul daha teatraldır. Qaynayıb, qarışır, meydana girir. İnşallah birinci addımdır. Kənanın növbəti addımlarında o da eyni səviyyədə o teatrallığı artıracaq. Amma bütün hallarda bu çox yerində olan, çox dəyərində olan bir dastandır. Məndə xeyli ümid oyatdı. Xalqımızın da yəqin ki, xoşuna gələcək ki, gənc ifaçılar dastanımızı bu cür dolğun şəkildə təqdim eləyə bildilər. Bir də hamınıza təşəkkür edirik. Ustadımız da var olsun ki, cavanlara belə yol açdıq. Var olun, inşallah yenidən dastan meydanlarında görüşən edək. Hörmətli tamaşaçılar, bugün Azərbaycan dastançılıq ənənəsinin çox maraqlı bir örnəyini, Qurbani və Pəri xanım dastanını bizim aşıqlarımız, gənc aşıqlarımız, Toğrul Ataxallı və Ərəstun oğlu Kənan təqdim elədi və gördünüz ki, Azərbaycan aşıqlığının mahiyyəti dastanlardadır. Dastanı bilməyən aşıq ola bilməz. O bir saz çalan ola bilər, o uzaqbaşı bir saz müğənnisi ola bilər. Amma söhbət həqiqi aşıqdan gedirsə, o dastan yükündən ortaya çıxmalıdır. Bugünkü bizim gənc dastançılarımız da
ona inam yaratdılar. İnşallah bundan sonra da çox maraqlı təqdimatlar dastanlarımızla bağlı ortaya gələcək. Yenidən xoş günlərdə, dastanlı günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.